Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Sizləri bu dəfə Quba filialından salamlayırıq. Bugün sizə Azərbaycanda ən çox istifadə olunan və ən çox seçilən traktorlardan biri Lovol markasının ölkəmizə yeni gətirilmiş 1504 modeli haqqında ətraflı danışacağım. Təyinatına görə universal olan bax, bu traktor haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə ekranlarınıza yaxın əyləşin. Lovol 1504 traktorları müasir kabin sisteminə, ön tərəfdə yerləşən 2 ədəd LED işıqlara və aerodinamik kapot sisteminə malikdir. Onu da qeyd eləmək istəyirəm ki, qeyd elədiyim bu LED işıqlar sizə gecə vaxtı havanın əlverişsiz olduğu zaman traktorunuza rahat istifadə eləməyə kömək olacaq. Dəyərli izləyicilərimiz, traktorun ön hissəsindəyik və bu hissədən bəhs eləməyi istəyirəm. Qeyd eləmək istəyirəm ki, traktor 10 ədəd, hər biri 80 kg olmaqla ön yükdən ibarətdir. Mühərrik sistemindən bəhs eləsək, mühərrik dizel mühərrikdir təbii olaraq və 150 at gücünə 6 silindrə sahibdir. Mühərrikin dirsəkli valı isə dəqiqədə 2200 dövrlə hərəkət edir. Və sizi ən çox maraqlandıran bir sual var, yanacaq sərfiyyatı. Yanacaq sərfiyyatı necədir Lovol 1504-də? Dəyərli izləyicilərimiz, bunu bütün vloglarımızda qeyd edirik. Hər bir traktorda olduğu kimi Lovol 1504-də də yanacaq sərfiyyatı tamamilə onu hansı torpaq şəraitində, hansı agregatlara qoşaraq, necə istifadənizdən asılıdır. Təbii olaraq mühərrikin dirsəkli valından neçə dövrlə fırlanmasından da asılıdır. Onu da qeyd eləmək istəyirəm ki, traktorun bax, gördüyünüz kimi radiatoru böyük həcmli olduğu üçün sizə yay vaxtı qızmar günəş altında işlədiyiniz zaman traktorunuzun qızmaması üçün şərait yaradacaq. Qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, Lovol 1504-də quru və yaş hava filtrləri də mövcuddur. Traktorun təkərlərindən bəhs eləmək istəyirəm, dəyərli izləyicilərimiz. Onu qeyd edeyim ki, traktor 4 çəkəndir və ön təkərin ölçüsü 480-65R28 olaraq müəyyənləşdirilib. Bu, gördüyünüz isə yanacaq çənidir. Yanacaq çəni isə 350 litr olaraq təyin olunub. Arxa təkərin ölçüləri barədə məlumat verim. Arxa təkər 665R38 kimi təyin olunub. Traktorun çəkisi 6,25 tondur və traktorun yerdən şasiyə qədər olan hündürlüyü 45 cm olaraq müəyyənləşdirilib. Ölçülər haqqında məlumat vermək istəyirəm. Traktorun eni 2,6 metr, uzunluğu 5,3 metr, hündürlüyü isə 3,15 metrdir. Bu traktora daha çox torpaq hazırlığı zamanı istifadə edilən, ağır işləri görmək üçün istifadə olunan agregatlar qoşulur. Traktorun interyeri haqqında məlumat vermək istəyirəm. Dəyərli izləyicilərimiz, müasir standartlara uyğun olaraq traktor kondisioner sistemi ilə və hava filtri ilə təchiz olunub. Kondisioner sizə müxtəlif hava şəraitində daha rahat işləmə imkanı verdiyi kimi, hava filtri də sizə qeyri-uyğun hava şəraitində, belə deyək, toz torpaqla işlədiyiniz zaman kabinin toz torpaqlardan təmizlənməsi üçün, sizin daha rahat işləməsi üçün imkan yaradacaq. Eyni zamanda bunu da vurğulayım ki, bu model, yəni Lovol 1504 modeli hidravlik sükana və çox rahat, konfortlu oturacaq sisteminə malikdir və sürücünün işlədiyi zaman ətrafı daha yaxşı görə bilməsi üçün bax, bu daxili monitor sistemi ilə də təchiz olunub. Gördüyünüz kimi ətraf ensiz şüşələrlə təchiz olunub və bu şüşələrin olması da əlbəttə sürücünün iş prosesində onun daha rahat işləməsi üçün və ətrafı 360 dərəcə rahat görməsi üçün tənzimlənib. Traktorun sürətlər qutusu haqqında məlumat vermək istəyirəm. Sürətlər qutusu 16 irəli və 16 geri olaraq tənzimlənib. Bu da agregatın sürətinə uyğun olaraq seçim imkanını sizə verir.
Elovol 1504'ün quyruq mili haqqında məlumat vermək istəyirəm. Dəyərli izləyicilərimiz, aqreqatlarınızı rahat yerləşdirə bilməyiniz üçün, qoşa bilməyiniz üçün quyruq mili dəqiqədə 540 və 1000 dövr sayıl hesabı ilə işləmə rejiminə malikdir. Və sizin üçün maraqlı və əsas məqamlardan birini qeyd eləmək istəyirəm. Və gördüyünüz kimi 4 cüt, yəni 8 ədəd arxa hidravlik çıxışı var Elovol 1504'ün. Bu isə aqreqatları traktorunuza qoşduğunuz zaman onların rahat və daha yaxşı işləyə bilməsi üçün yağın ötürülməsinə xidmət edir. Dəyərli izləyicilərimiz, sizə ölkəmizə yeni gətirilən Elovol 1504 modeli haqqında məlumat verdik. Daha ətraflı öyrənmək və almaq istəyirsinizsə, ölkəmizdə Elovolun rəsmi nümayəndəsi olan Prior Leasing-ə müraciət edə bilərsiniz.